Yanvarın 15-inə gözlənilən hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən bildirilib ki, sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən bulutlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi yerlərdə qısa müddətli yağıntı olacağı ehtimalı var. Mülayim cənub küləyə əsəcək. Havanın temperaturu gecə 0-4 dərəcə şaxda, gündüz 2-5 dərəcə isti olacaq. Yanvarın 15-də Azərbaycan rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə bəzi yerlərdə arabir yağıntılı olacağı, qar yağacağı ehtimalı var. Arabir duman olacaq, mülayim qərb küləyə əsəcək. Havanın temperaturu gecə 2-7 dərəcə şaxda, gündüz 1-6 dərəcə isti olacaq. Dağlarda gecə 13-18, gündüz 3-8 dərəcə şaxda olacaq.